Bugün Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyası Rəyasət Heyətinin üzvü İlham Hüseyn və keçmiş siyasi məhbus Rüfət Səfərovun apellyasiya şikayətinə baxılıb. Siyasi məhbus Fuad Əhmədlinin atası Zəfər Əhmədov məhkəmə öncəsi bildirib ki, hər iki şəxsin həbsi beynəlxalq konvensiyalara ziddir. İlham Hüseynin həbsi həmin bu 19-cu miting ərəfəsində, 19 oktyabr mitingi ərəfəsində olan həbslərin bir hissəsidir. Mənə elə gəlir bu haqda çox danışmağa dəyməz. Yeganə fərqi bundan ibarətdir ki, İlham Hüseynə adət üzrə olan 535-1 ya 510 maddəsi ilə yox, narkotiklə ittiham verilib. Və belə məlum oldu ki, İlham Hüseyn çörək almağa çıxarkən naməlum şəxslər tərəfindən mülki formada saxlanılıb və aparılıb ekspertizadan keçirilib, öz razılığı olmadan, bu da bildiyiniz kimi insan hüquqları haqqında konvensiyanın kobud surətdə pozulmasıdır. Və ona 2 ay həbs qəti imkan tədbiri seçilib. Aydın məsələdir ki, onun həbsi siyasi motivlidir və apellyasiya məhkəməsi onun şikayətindən imtina elədi. Yəni bu müddətdə ki, cəmi 33 nəfər həbs olunub. Onlardan azad olunanlar da var. Sabirabadda 2 nəfər, burada 3 nəfər azad olunub artıq. Qalanları vaxt bitdiyi üçün azad olunub. Vaxt bitdiyi üçün, hamısı vaxt bitdiyi üçün azad olunub və 21 nəfər də hələlik bizdə olan məlumata görə cərimə olunanlar var. Amma başqaları haqqında, aydın məsələdir ki, bizim yığa bildiyimiz informasiya bu qədər olub. Başqaları haqqında bəlkə də informasiyamız yoxdur. Yəni orada 28 nəfər Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləridir. Bir nəfər Rüfət Səfərov, keçmiş prokuratura işçisi və 3 nəfər də Müsavat Partiyasının üzvləridir. Məhkəmə hər iki şikayəti təmin etməyib. Xatırladaq ki, 19 oktyabr mitingi öncəsi həbs olunan AXCP Rəyasət Heyətinin üzvü İlham Hüseyn 60 sutka, miting günü həbs edilən keçmiş siyasi məhbus Rüfət Səfərov isə 30 sutka inzibati həbsə məhkum ediliblər. Rüfət Səfərovun apellyasiya məhkəməsi keçirildi. Həmən o adi qaydada, yəni bu aydın məsələ idi ki, orada başqa bir qərar ola bilməzdi, başqa bir qərar qəbul edə bilməzdilər. Burada da yəni yenə də absurd məsələlər var. Hər bütün bu siyasi məsələlərdə olduğu kimi. Yəni Rüfət Səfərov heç bir şüar səsləndirməyib. Demək olar ki, kənardan müşahidə edib aksiyanı 19-unda və saat 17:20-də polisin yazdığı kimi. Amma Rüfət Səfərov deyir ki, elə saat 16 radələrində onu saxlayıblar Milli Bankın qabağında, parkda oturduğu yerdə. Qərar qüvvəsində saxlanıldı. Deməli, saxlanılan anda da fiziki təzyiqə məruz qalıb. Sonra da avtobusa mindirəndə deyəndə avtobusa tullayanda, başqalarının olduğu kimi onun da başı bilə-bilə avtobusun qapısına vırıblar.